Qaldıraram mən qanlı qanımla, sərf edərəm lav sənə imkanımla. Lazım olsa elə bu şirin canımla, lazım olsa qurban şirin canımla. Verərəm Azərbaycana lazım olsa, qovma Azərbaycana lazım olsa. İstəmirəm, sıxıb, ay, piqamblar mənim qanımdır, sərf etdiyim millətə imkanımdır. Canım ən şirin mənim canımdır, qeyzəqəm şirin cana lazım olsa. Allah haqqı mən ki gözdən düşmərəm, güdürələrəm, nəsil sürüşmərəm, valih çalışdır ona ilişmərəm. Parçalıyım Orxanı lazım olsa, parçalıyım Orxanı lazım olsa, qızışdırım meydanı lazım olsa. Bizdə böyükdür avtoritet deyək, gəlin verək bunlara savet deyək. Nəsimi deyib iki kuplet deyək, üyüdüm dəyirmanı lazım olsa, üyüdərəm dəyirmanı lazım olsa. Mən sözümü düzləyərəm sənsin. Laf gecə gündüz nə deyərəm sən üçün, laf gecə gündüz deyərəm sən üçün, iki nə deyək yüz deyərəm sən üçün. Hırdalaram dəstanı lazım olsa, hırdalaram dəstanı lazım olsa, qulluğunda ailəsini varam mən, kim mənə yardırsa ona yaram mən. Baxmayaraq köhnə canavaram mən, parçalaram aslanı lazım olsa, parçalaram aslanı lazım olsa. Ha baxma günəm mənim cavandır yaşım, amma hələm poz olmayıb yaddaşım. Səhərə qədər söz deyər qardaşım, səhərə qədər söz deyər qardaşım. Çıxardarıq açsanı lazım olsa, çıxardarıq açsanı lazım olsa. Söz odur ki kəlmənin dadı olsun, gərək deyən ustadı olsun. Gərək deyən sənət ustadı olsun, vurğun qardaşımızın övladı olsun. Mən kəsərəm qurbanı lazım olsa, mən kəsərəm qurbanı lazım olsa. Allah Allah, ölüm keçdi sənə Şar dağı, mən varam səməyxananın var dağı. Ölməyib bu sənətin uzqar dağı. Oyadaram bu vulkanı lazım olsa, oyadaram bu vulkanı lazım olsa. Cavam da hazırdır həmxanalarıma, bunlar gəlib düşdü həmxanalarıma. Nesimi kulaq asmayı kanalarıma, sənə baş ağrı dərmanı lazım olsa, sənə baş ağrı dərmanı lazım olsa. Sən batma günə kimlərə, biz ravımı vırmalıyam kimlərə. Zıravı mən vırmalıyam simlərə, yaxşı cavab verməyə zalimlərə. Vardır talışın imanı lazım olsa, çatır talışın imanı lazım olsa. Əbü qarbı zülmeyxanadan yarayacaq, adam var ki evdə qalıb varayacaq. Lazım olsa talışlar da qoruyacaq, əhli beyti Qur'anı lazım olsa, əhli beyti Qur'anı lazım olsa. Hə, sənin danışdığın belə yalandı, məndə şirin meyxanalar çalandı. İntiqam xam Sumqayıtda qalandı, uşaqda oğlan lazım olsa. Qoy bunların başlarını qatım mən, ay vurgun bunlar aldadım mən. İsteyirsən bunları aldadım mən, pulunu verib rızatı sənə satım mən. Həyət üçün ev eyvanı lazım olsa, həyət üçün ev eyvanı lazım olsa. Gəl şirin bal məzələr məndə var, lap köhnələrdən təzələr məndə var. Xavriqələr möcüzələr məndə var, dəyişərəm bu dövranı lazım olsa. Bunların da etibarı özəlimizdədir, məclis iftixarı özəlimizdədir. Şirniyyat bazarı özəlimizdədir, düzəldərəm böhranı lazım olsa. Düzəldərəm böhranı. Orxan başında, Orxan başında soğan əkərəm mən, gəlib onun zəhmətini çəkərəm mən. Ürəyin istəsə onu sökərəm mən. Var nicatını imkanı lazım olsa, gəlməmişəm sözümü deyim doyum mən. Gərək ayıq başına burada uyum mən, istəyirsiniz bu Orxana qoyum mən. Zadmı mosta kardanı lazım olsa, zadmı mosta kardanı lazım olsa. Mən Orxana başa salaram meyxana, üç bakılı balası oturub yan yana. Qatırlama qız deyirsən oğlana, gətir döşək yorğanı lazım olsa, gətir döşək yorğanı lazım olsa. Orxun bəyin gözəldir palatkası, heç bunların yox öymüş tar yatkası. Bu Orxanın qutarım zar yatkası, doldurarım qəlyanı lazım olsa. Sənətlə vurgan sənə yaraşırdı, Rəşad mənim sözümdən yaraşırdı. Qatıq olmaqla intiqam qatırdı, kumşə dumpal ayranı lazım olsa. Belə də sənin sevrəyin var buz kimi, Orxan elə parlayır ulduz kimi. Nizatın özün figurası qız kimi, yığım oyadım telmanı lazım olsa. Yığım oyadım telmanı lazım olsa. Vurgun sayı sənətlə heyman elədi, Şahtramada əntiqə meydan elədi. Sənin adımı bəy kimi elan elədi, bir də verdik elanı lazım olsa. Bir də verdik elanı lazım olsa. Bırak gedin baba gedin meyxana, vurgun bu gün rahat gedin meyxana. Zakon 4 saat gedin meyxana, yoxlayarsan ekranı lazım olsa, yoxlayarsan ekranı lazım olsa. Ha bunlar yaman durum mənim qəstümə, dedikləri toxunmayır sesimə. Bunlar mənim qılın çəkir üstümə.
üstümə çıxardaram qalxanı lazım olsa Mən nə ministrəm, nədən nazıram Hərdən olur şeiri qəzəl yazıram Vurğun sarın qolluğunda hazıram Eyliyərəm idmanı lazım olsa Eyliyərəm idmanı lazım olsa Aşıq odur, əhdə vəfa eyliyər Canını canana fəda eyliyər Mömin var ki, bir də dua eyliyər Bulut kəsər ehsanı lazım olsa Bulut kəsər leysanı lazım olsa Meyvə var ki, çıxmayıb, toxumlar verimdir buna saqqalından Pay ötürüm sizlərə əhvalından Allaha qatir o kəsər malından Verər Hüseyin ehsanı lazım olsa Verər Hüseyin ehsanı Bunlar bu meydanda qalmaqal eləyər Yaxşı oğul dediyini dərhal eləyər Tanrının əlində də hambal eləyər Lap Sultan Süleymanı lazım olsa Düşünginən mən dediyim qərardan Tanrı yüksələ bizi ruzigardan Heç kim özünü aparmasın yuxardan Döker görəcəyi xanı lazım olsa Döker görəcəyi xanı lazım olsa Nəsim buyruğum buyruğundadır Meyvələrim çıxmayıb toxumdadır Toydan sonra polmu qolluğumdadır Lökbatanın zeyranı lazım olsa Lökbatanın zeyranı lazım olsa Nicaf gelcik evlərə yatanıcam Ay çıxıb qaqaş güneş batanıcam Lazım olsa burdan lökbatanıcam Yola salıcam cananı lazım olsa Yola salıcam cananı lazım olsa Sarahlengin Toxum çatır məni ilə dilləngi dənəm sənə qurban Qızarma gəl gələn canıma verərsən canı lazım olsa Canıma verərsən canı lazım olsa Meydana qıllar hamar deyirlər Uyum çəkib nəsli xumar deyirlər Talışlar mənə canavar deyirlər Sındıraram düşmanı lazım olsa Hə bu elə sənin özünün haqqı sayındı Bu elə sənin özünün haqqı sayındı Röşbatana qarşı çaşan tayındı Bizət hansı ki yerinə arxayındı Dağdaram o orqanı lazım olsa Dağdaram o orqanı lazım olsa Hə bunlar bunları dilxor tanıyırlar Bizətə əmbəşə pazor tanıyırlar Şatrobadan məni zor tanıyırlar Paramanın açsanı lazım olsa Ərəşah da hər sözündə sən bal deyər Verər bu meyhaneyə min bal deyər Hətta mollaman mənə general deyər Bizətə deyər çurbanı lazım olsa Bizətə deyər çurbanı lazım olsa Nə qədər söz deyirəm bunlar ayılmır Əzəm gözəl məclisimiz dağılmır Bir puldu lazım olanda tapılmır Bir nicətin vicdanı lazım olsa Hə çalışdı da sözünü mən hünər elə Meyhanan iddiyan zaman nəzər elə Meyhanan iddiyan zaman nəzər elə Gəlib bizim talışlara xəbər elə Meyxananın heyranı lazım olsa Bunlar məni yaman qıdıq deyirlər Yemək görən kimi qaşıq deyirlər Sən öl vurğun bunlar qatıq deyirlər Saxla ədəb ərkanı lazım olsa Bu orqan nə verir sənə ehtiyacın Bu orqan nə verir sənə ehtiyacın Gözlədinə bu hörmənin Tutarsanın başımı qoydə yerlədə Nə olur mənimdir qələt edər tərbədə Qızar lazım olan yerini göstərər Sənə lazım olan yerini göstərər Tutarsan badımcanı lazım olsa Tutarsan badımcanı lazım olsa Beş oda özünü soxma yenə meydana İlişimi sən atfetmiyal bir dana Amma bələtdir bu talış bu oğlana Var nicatını atsanı lazım olsa Var nicatını atsanı lazım olsa Duxun varsa cavabını qeytər günə Duxun varsa cavabını qeytər günə Seç bunları hər yana göndər günə Bizət o yerini Orxana göstər günə Demə ki badımcan hanı lazım olsa Orxan ilə eləmə bu təqdim atı sən Görməmisən bu cür toyu müsatı sən Qurğun bəlkə tanımıyırsan nizatı sən Sabah mənə zəng vur tanı lazım olsa Sabah mənə zəng vur tanı lazım olsa Sən xirin adı incələr Mənim adım cəmiyyətdə yüksələr Nəsimiyə zəng etsən mən üçün gələr Ticarətin karvanı lazım olsa Şahdə giləm ayrı düşəm saraydan Toy xəbərin gözləyirin subaydan Nəsimiyə elə oğuldu ki iki daydan Yola salacaq qəlyanı lazım olsa Öz aramızdır, laf özünə heyrandı bu Orxandı, güya dərdə dərmandı bu Öz aramızdır, dözünlü yoxlandı bu Qəbul edər şampanı lazım olsa Qəbul edər şampanı lazım olsa Çıxmamışam bu Orxanın yoluna mən Lazım olsa çıxım sağına soluna mən Fazalarını qoşundanam loluna mən Fazalarını qoşundanam loluna mən Tutuşdurum zəryanı lazım olsa Tutuşdurum zəryanı lazım olsa Az oylar olanda ona şəxsən gəlim Şairlərin hər sözlə əsən gəlim Şahrobada toy olanda mən gəlim Lənkaran qəzəlxanı lazım olsa Lənkaran qəzəlxanı lazım olsa Mən bunları gör hasandı sünirəm Kim ki əgər qatırlıyır gönlirəm
tanıyıram. Mən elə oğlan həyatda tanıyıram. Pula satacaq vicdanı lazım ol. Pula satar vicdanı lazım ol. Ay Nesimi, bu söz gəlir canımdan. Sən xəbərin var mənim vasanımdan. Ürəyim istəyirsən izad xanımla. Gedək gəzək nabranı lazım olsun. Gedək gəzək nabranı lazım olsun. Mən bunları izadlı yaram çətində. Deyirsənsə meyxanan ümmətində. Bir gün sən oğlunun sünnətində. Şair gərək olsun sənətdə təbli. Meyxanada varam çalış mələbli. Gərək deyək meyxananı ədəbli. Göstər ədəbi ərkanı lazım olsa. Göstər ədəbi ərkanı lazım olsa. Biz gəlmədik aylı kibatanı qızmayaq. Ağzımıza hər nə gəldi yazmayaq. Eki kişisən mərifəti pozmayaq. Səliqəni səhmalı lazım olsa. Göstər ədəbi ərkanı lazım olsa. Allah mübarək eləsin. Allah xoşbəxt eləsin. Sağ olun. Təkrar da olsa zatoz zordur. Her şey ağladı.